Canavar sürüsünün düzülüş sistemindəki maraqlı faktlar. Canavar sürülərinin çətin təbiət şərtlərində yaşamlarını davam etdirmək üçün inanılmaz bir sistem içində çalışdıqları ortaya çıxıb. Vəhşi təbiətdə həyatda qalmaq çətindir. Biz insanlara görə normal olaraq qarşılana biləcək bəzi vəziyyətlər heyvanların həyatda qala bilmələri üçün böyük önəm daşıyır. Qış aylarında yaşamlarını davam etdirmək üçün ən böyük mübarizələri verən canlılardan biri də şübhəsiz canavar sürüləridir. Daha çox məlumat əldə etmək istəyirsinizsə, videonu izləmədən əvvəl kanala abunə olmağı, bildirimləri aktiv etməyi, bəyənməyi və izlədikdən sonra fikirlərinizi rəydə bizə bildirməyi unutmayın. Öndə sürünün ən zəif, xəstə üç canavarı gedir. Puskuda ilk onlar öləcəklər. Digər vəzifələr də arxadan gələnlər üçün qarda ilk yolu onlar açır. Ardında ən təcrübəli 5 döyüşçü canavar gedər. Ortada 11 dişi canavar təhlükədən uzaq irəliləyir. Dişiləri sürünün arxasından cavabdeh 5 digər təcrübəli döyüşçü canavar izləyir. Ən arxada sürüdən məsafəli olaraq irəliləyən isə sürünün lideridir. O, davamlı olaraq sürünün tamamını görməli, izləməlidir. Hər hansı bir sürüyə hücum anında lider özünü ön plana ataraq müdafiə vəziyyətinə keçər. Canavar sürülərindəki bu inanılmaz vəzifələri bir-birinə tabi olunmuş halda icra olunması elm adamlarını da çox təəccübləndirir. İzlədiyiniz videoların davamını görmək üçün kanala abunə olmağı, rəy bildirməyi və bəyənməyi unutmayın. Bizimlə daha maraqlı olacaq.